Kanalımın əziz izləyiciləri, mənfiyyətsizləri salamlayıram. Bugün mən sizə müxtəlif yeni doğulmuş körpə uşaqlar üçün xonçaları təqdim edirəm. Ekranda gördüyünüz əlbəttə ki, bunlar xonçaların nümunələridir və siz bu nümunələrə baxaraq seçim edərək öz körpənizə gözəl hədiyələr, xonçalar təqdim edə bilərsiniz. Ekranda gördüyünüz müxtəlif hədiyələr əlbəttə ki, onlara oxşar bir formada hazırlanır. Lakin, xüsusilə bir qeydi sizin nəzərinizə çatdırmaq istəyirəm. Xahiş olunur ki, sifariş edən zaman sifarişinizi minimum 3-4 gün əvvəl sifariş edin. Əlbəttə ki, bəzi sifarişlər tez bir zamanda da hazırlana bilər. Lakin gördüyünüz bu gözəl hədiyələri toplamaq üçün, onları sizin üçün hazırlamaq üçün bizə minimum 3-4 gün lazım olur. Buna görə də çox xahiş edirəm. Bəzən zənglər gəlir və mənə məhz bu gün lazımdır deyilir. Sizin üçün belə bir gözəl hədiyələr hazırlamaq üçün biz onları toplamalı və onların üzərində işləməli və sizə təqdim etməliyəm. Ona görə də çox xahiş edirik, çalışın ki, seçiminizi etdiyiniz zaman öz sifarişinizi dəqiqləşdirin və sifarişinizi təqdim edəcəyiniz gündən bir neçə gün əvvəl sifariş etməyə çalışın. Belə bir gözəl hədiyəlikləri, xonçalıqları sizə təqdim edirik, seçimi isə sizə buraxırıq. Ekranda gördüyünüz nömrəyə zəng edə, WhatsApp-ına yaza və sifarişinizi verə bilərsiniz. Və bir şeyi də qeyd etmək istəyirəm ki, bəzən videonun rəy bölməsində suallar yazırsınız, qiymətlə bağlı soruşursunuz ki, bu neçəyədir. Lakin biz bildiyimiz kimi videonun altında bəli rəy bölməsində suallarınızı verə bilərsiniz, məlumat əldə edə bilərsiniz, məlumat əldə edəcəyiniz suallarınızı verə bilərsiniz. Lakin bir şeydir, nəzərinizə çatdırıram ki, əziz izləyicilərim, əgər siz rəy bölməsində hansısa bir modeli soruşursunuzsa, biz orada şəkil paylaşa bilmədiyimiz üçün siz hansı modeli paylaşdığınızı qeyd etməlisiniz. Ona görə də şəkil mümkün olmadığına görə çox xahiş edirəm. Ən azı rəy bölməsində sadəcə olaraq bu suala cavab almaq istəyirsinizsə, siz heç olmasa neçənci şəkil olduğunu videoda sayıb və bizə bildirə bilərsiniz və biz də o cür sizə köməklik edə bilərik. Əlavə suallar isə əlbəttə ki, rəy bölməsində deyil, eləcə də ekranda gördüyünüz nömrənin özünə zəng vurub və yaxud WhatsApp-ına şəkilini skrin edərək videodan bizə göndərə bilərsiniz. Və həmçinin Instagram-da, Facebook-da eyni kanalımızla adı ilə eyni olan hesaba da yazıb və oradan da maraqlana bilərsiniz və bizim səhifələri də izləyə bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirik. Seçin, seçiminizi edin, sipariş verin. Biz sizin üçün, sizin yaxınlarınız üçün, sizin yeni dünyaya göz açan nəvələriniz üçün xüsusi hədiyələri, xüsusi körpələr üçün hazırlayaq. Qoy daim sizin körpələriniz bu dünyaya günəş kimi göz açsın. Məhz belə gözəl hədiyələr gözəl övladlar üçündür. Təşəkkürlər.